da. Belə. İndi bunu mötərizə salandan sonra biz bunu necə çıxaracağıq? Bax Fərid. Burada A sıfırdan kiçikdir, yəni mənfidir. Bunun içərisində bir mənfisi gizlənir. Biz bilirik ki, moduldan mənfi çıxa bilməz. O zaman biz A-nın qabağına bir dənə mənfi atırıq. Niyə görə bu mənfini atdıq? Çünki bunun içərisində mənfisi var, gizlənib. Mənfi bizə müsbət vermir. Bəli. Ona görə A sıfırdan kiçikdirsə, modulun daxilində tək dərəcədən, bax burada görsən təkdir, A-nın üstünə 1 yazılıb. Tək dərəcə olanda mənfi çıxacaq. A sıfırdan kiçikdirsə əgər, A sıfırdan kiçikdirsə, cüt dərəcədirsə elə olduğu kimi çıxardırsan bunu. A-nın kvadratı kimi çıxdı çölə. Çünki heç bir ədədin cüt dərəcəsi bizə mənfini vermir.